Martın sonuna dək Azərbaycan Kənd Qadınları Assosiasiyasına 500 kənd xanımını özündə birləşdirən 40 qadın inkişaf qrupunun üzv olması gözlənilir. Bu fikirləri Aqrar Kredit və İnkişaf Agentliyinin sədri Mirzə Əliyev Azərbaycan Kənd Qadınları Assosiasiyasının təqdim etmə mərasimində deyib. Onun sözlərinə görə agentliyin əsas vəzifəsi kənd yerlərində məşğulluğun artırılması, əhalinin rifah halının yaxşılaşdırılması məqsədi ilə qadınların bütün təşəbbüslərini dəstəkləməkdir. Qrupların 80-70% təxminən özlərinə bizneslər qruplar, bunlar müxtəlif sahələri əhatə eləyir. Burada agrobizneslər var, yəni müxtəlif qadınlar əkinçilik, maldarlıq və sərə kimi təsərrüfatlar özləri üçün formalaşdırıblar. Eyni zamanda da buna əlavə olaraq artıq öz məşğulluq sahələrində digər sahələrdə özlərinə hədəf seçiblər. Bilirsiniz, kənd təsərrüfatı bir çox hallarda mövsümi iş olduğu üçün onların il boyu məşğulluğunun təmin olunması üçün digər sahələrə də müraciət etmələri məntiqli bir işdir. Mərasimdə Respublikanın 16 rayonundan 30 işgüzar qadın qruplarının nümayəndələri iştirak edib. Bu qadın inkişaf qrupları 10-20 nəfərdən ibarətdir. Kənd Qadınları Assosiasiyasının sədri Gülbəniz Qəmbərova deyir ki, həmin qruplara maliyyə savadlılığı, biznes və həyat bacarıqları üzrə təlimlər verilir. Onların işgüzar qabiliyyətlərinin daha da üzə çıxarmaq üçün imkanlar yaradılır. Qrupların məqsədi ailələrin iqtisadi vəziyyətinin yaxşılaşmasına dəstək göstərməkdir. Qruplarımız əsasən öz daxili resursları hesabına yaratdıqları kiçik bizneslərlə gəlir əldə edirlər və həmin gəlirləri kənd təsərrüfatı layihələrinə yönəldirlər. Bəzi qruplarımız var ki, onlar bişintilərlə məşğul olurlar, çörək bişirməklə və yaxud tikişlə məşğul olurlar, amma sonralar o biznesdən əldə etdikləri gəlirlə onlar pambıqçılıq, baramaçılıq, heyvandarlıq, quşçuluq kimi layihələr həyata keçirirlər. Tədbirdə iştirak edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov bildirib ki, Nazirliyin qarşısında duran əsas vəzifələrdən biri də qadınlara biznes imkanlarının yaradılmasıdır. Bu sahədə Nazirlik tərəfindən Dünya Bankı və BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə birlikdə bir sıra layihələr həyata keçirilib. Respublikanın 14 rayonunda qadınlardan ibarət biznes kollektivləri təşkil olunub deyə Nazir qeyd edib. Mərasimin rəsmi hissəsindən sonra qadın inkişaf qruplarında fəaliyyət göstərən qadınların əl işləri sərgilənib. Biz 3 ayrı fəaliyyətə başlamışıq. Biz həftəlik iclaslar keçirib, depozit yığımları edirik. 15 nəfər xanımla ibarət özümüz özümüzə dəstək işimizi qurub, şirniyyatlar bişirib satırıq. Biz 2018-ci ilin dekabr ayının 11-dən fəaliyyət göstəririk. Artıq xırda biznesimiz var, şirniyyat istehsal edirik, təndirxanamız var və bu biznesi kənd təsərrüfatı sahəsində genişləndirmək fikrindəyik. Bizim Noruz qrupunda 14 nəfər qadın fəaliyyət göstərir və bu qadınlar əvvəlcə deməli məsləkləri, düşüncələri, gələcək haqda planları bir olan qadınlar birləşərək öz aralarında qadın inkişaf qrupu yaratdılar və özümüz üçün şirniyyat, biz biznes növü şirniyyatını seçdik. Aynur Etibar qızı, Ceyhun Mustafayev, Lider TV.